Hörmətli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. Rus gəmiləri Bakı dəniz limanına girdi. Son dəqiqə Rusiya hərbi dəniz qüvvələrinin nümayəndə heyəti Azərbaycana səfərə gəlib. Azərforum Oxu Azəristinadan xəbər verir ki, Rusiya xəttinə məxsus Astraxan və Anatoli Quşvin hərbi gəmiləri ilə gələn nümayəndələr Bakı dəniz limanında hərbi orkestri müşahidi ilə qarşılanıb. Qarşılama mərasimində Azərbaycan hərbi dəniz qüvvələrinin rəsmiləri Rusiyanın Azərbaycandakı səfirliyinin nümayəndələri iştirak ediblər.